Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, ödən verilişimizdə biz Nadir Şahın qətlə yetirilməsindən danışdıq və qeyd etdik ki, Nadir Şah qətlə yetiriləndən sonra Azərbaycan ərazisində müxtəlif xanlıqlar yarandı, yəni dövlətlər yarandı. Bu dövrü gəlin açaq, 1747-ci ildən başlayaraq Azərbaycan tarixinin xanlıqlar devri. Bu dövrə qiymət necə verilməlidir? Bu dövrün başlıca qiyməti ondan ibarətdir ki, Azərbaycan imperiyaları, Azərbaycan dövlət adamları, xüsusilə mən Səfəvi imperiyasını nəzərdə tuturam, Şah İsmail Xətaini, Böyük Şah Abbası çıxmaq şərti ilə bunlar zamanı qabaqlamaqdan ötürü lazım islahatlar həyata keçirə bilmədilər. Avropada qüdrətli dövlətlər əmələ gəldi. Böyük coğrafi kəşflərin gedişi başlandı. İri imperiyalar, güclü dövlətlər, kapitalist məsbətlərin inkişafı. Bizdən şimalda Çar Rusiyası güclü bir imperiyaya çevrilməkdə idi. Pyotr'un imperiyası yaranmaqda idi. Yəni belə şəraitdə Nadir Şah ölkəni bir imperiyalında təzdən o çökən Səfəvi dövlətini dirçətsə də onun ölümü ilə parçalanma getdi. Və beləliklə Azərbaycan yeni dövrü xırda feodallıqlara, hakimliklərə, xanlıqlara, sultanlıqlara parçalanmış halda qarşıladı. Bu Azərbaycan üçün fəlakət idi. Yəni bütün bu ölkənin ərazisinin bu ərazini işğalləməyə çalışan qüvvələr qarşısında aciz vəziyyətə saldı. Şimaldan artıq Azərbaycanı işğalləməkdən ötürü Pyotr imperiyasının islahatları gedirdi. Qafqaz siyasəti artıq formalaşmaqda idi. Bəli, Şimali Qafqaz xalqlarını əsarətə almaq Rusiya tərəfindən artıq ağır problemə çevrilmişdi. Ona görə də Qafqazı, Cənubi Qafqazı işğal edib, Qafqazı bütövlükdə mühasirəyə alıb Rusiyanın tərkibinə qatmaq. Ona görə də Cənubi Qafqaz Azərbaycan üçün çox təhlükəli bir ağır zəhm, artıq Azərbaycanı o nəfəs, ağır nəfəs götürürdü şimaldan gələn təhlükə. Bu başlıca təhlükə idi. Əlbəttə, bundan razılaşmayan Osmanlı imperiyası da öz qaydasında onun dövlət maraqları vardı. Belə bir vəziyyətdə Azərbaycan artıq xırda xanlıqlara, sultanlıqlara parçalandı. Mən bunun feodal pərakəndəliyi kimi Azərbaycan tarixində tətbiq edilməsinə, qəbul olunmasına, təqdim olunmasına tərəfdar deyiləm. Çünki tarixdə feodal pərakəndəliyi dövrü artıq ötmüş bir dövr idi. O pərakəndəliklərin hamısının üstündə biz keçmişdik. Bizim Səfəvi imperiyamız yaranmışdı, sonra Nadir Şahın imperiyası. Bunu bir feodal dağınıqlığı kimi yox, böyük imperiyanın qopub dağılması nəticəsində milli dövlətçiliyin dirçəlməsi. Bax, bu baxımdan yanaşılmalıdır, çünki Nadir Şah imperiyasının çökməsi hələ onun sağlığında artıq göz önündə idi. Bunun əlamətləri görünürdü. Ona görə də onun hələ hakimiyyətdə olduğu dövrdə Azərbaycanda milli dövlətlərin, yerli dövlətlərin dirçəlişi prosesi başlandı. Və ilk xanlıq da Şəkidə yarandı. Şəki xanlığı 1743-cü ildə artıq Nadir Şahın dövründə Hacı Çələbi xan Şəkini müstəqil xanlıq elan edib, özünü də xan elan edədi və beləliklə də Azərbaycan ərazisində Nadir Şah imperiyası hələ tamamilə dağılmamış yeni bir dövlət yarandı, dövlətçiliyin dirçəlişi yarandı. Yəni bu baxımdan biz yanaşdıqca eyni cür biz İrəvan xanlığının tarixini də yanaşmalıyıq. Eyni cür Azərbaycan dövlətçiliyinin dirçəlişidir. Çünki bunların hamısını idarə edənlər dövlət idarəçiliyi təcrübəsi olan və tarixən Azərbaycanın təəssübünü çəkən insanlardır. Bunlar Azərbaycanı ayaq altda vermək tərəfdarı deyildilər. Əlbəttə, aydındır ki, öz mülklərini, öz tarixi torpaqlarını qorumaq xətti yerində itirirdilər. Vahid dövlət yaradılması siyasətdə bu xanlıqlar tərəfindən, bəziləri tərəfindən yerilirdi, amma bu qısqanclıqla qarşılandı. Və bu baxımdan mən Azərbaycanın, Şimali Azərbaycanda, Azərbaycanın cənub bölgəsində Lənkəran xanlığında, sonralar Talış xanlığı adlandı. Bunu da xüsusi qeyd eləmək istəyirəm. Bu da xanlıqlar dövründə bir Səfəvi dövlətçiliyinin davamı kimi
bu xanlıq meydana gəldi. Yəni biz bunun araşdırmalarımız var. Bu barədə mən sizə məlumat verəcəyəm. Burada ən başlıca cəhətlərdən birisi bundan ibarətdir ki, təhrif olunan nədir Azərbaycan tarixində? Bax, bu baxımdan xanlıqlar tarixinə yenidən bir baxılmalıdır və baxılıb işlər gedir, tədqiqatlar aparılır. Mən xüsusi qeyd eləmək istəyirəm Azərbaycan dövlətinin başçısını, Prezident İlham Əliyev, tarixin üstə mən fəaliyyətə başında onun xüsusi göstərişi oldu. Qarabağın, Qarabağ xanlığının tarixinin işlənilməsi, İrəvan xanlığının tarixinin işlənilməsi, Naxçıvan tarixinin işlənilməsi və bu tarixlər də Prezidentin göstərişi ilə sözün əsl mənasında ilk mənbələrin işığında yeni tarixlər yazıldı. Həm İrəvan xanlığının, həm Naxçıvan tarixi abidələri, həm Qarabağ real tarix faktları və sənədlər çox iş görüldü. Təhriflər nə idi? Təhriflər bundan ibarət idi ki, bütövlükdə bunu etiraf eləmək lazım və buna biz qarşı olmalıyıq tarix elmində. Sovet dövründə Azərbaycan üçün, Şimali Azərbaycanda bir ərazi formalaşdırmışlar. Azərbaycan Sovet Sosialist Respublikası. Bizə hansı ərazi verilmişdi? Qərbi Zəngəzur əlimizdən alınmışdı. Tarixi İrəvan xanlığının ərazisi artıq Ermənistan Respublikası deyilən, Sovet Sosialist Respublikası deyilən dövlətə verilmişdi. Ona görə də burada Azərbaycan Sovet Sosialist Respublikasına nə pay verilmişdirsə Sovet dövründə. Və bu tarix işlənirdi. Bundan o tərəfi deməli sənin tarixin deyil, bizim tariximiz deyil. Və beləliklə də İrəvan xanlığının tarixi tamamilə unduldu. Undulmağa məhkum edildi. Necə məhkum edildi? Deməli, Sovet tarix elmində xüsusi konsepsiya yaradıldı. Bu konsepsiyanın kökü ondan ibarət idi ki, ermənilər Cənubi Qafqazın, Zaqafqaziyanın aborigen ən qədim əhalisi kimi təqdim olundu. Yəni, baxmayaraq, bunlar 19-cu əsrdə köçürülüb, gətirilib. Amma tarix bu cür getdi. Və bizə də Azərbaycan Respublikası, Sovet Sosialist Respublikası deyilən, verilən ərazidən kənardakı tarix bizim tariximiz kimi təqdim olunmadı. Və İrəvan xanlığının tarixi qaldı kənarda. Bu, Ermənistan tarixi kimi verilməyə başladı. Mən deməli, bu İrəvan xanlığının tarixində bunları biz təqdim eləmişik. Burada xəritələr məsələn təqdim olundu. Azərbaycanın tarixində İrəvan yoxdur. Şimali Azərbaycan xanlıqları, Başxanova həsr olunan burada monografiyalar yazıldı. Deməli, böyük Ermənistan uydurma bu nəzəriyyənin, dırnaq arası nəzəriyyənin daşıyıcılarının biri olan Satur Pavlovich Ağayan Azərbaycanda işləyirdi. Başxanova həsr olunmuş monografiya yazıldı. Orada Şimali Azərbaycan xanlıqlarının xəritəsi verildi. Şimali Azərbaycan xanlıqlarının xəritəsi. Orada bir nə qalan xanlıqlar görünür. İrəvan xanlığı yoxdur. Ora bir nə nöqtə qoyulubdur. İrəvan və Salam xanlığı xəritəsi yoxdur. Və bunları biz araşdırdıq. Araşdırma nəticəsində məlum oldu ki, bu ağayanlar, bu tarixi saxlaşdıran erməni sayağı tarix yazanlar əsaslandırmaq istədilər ki, Kavalyevskinin xəritəsi burada var. Mən sizə təqdim eləyəcəyəm. Ki, güya Kavalyevskinin xəritəsi var. Şimali Azərbaycan xanlıqlarının xəritəsi orada İrəvan xanlığının xəritəsi yoxdur. Yəni Başxanova həsr olunan monografiyaya da güya o xəritəni veriblər. Mən o xəritələri götürdüm, araşdırdım. Məlum oldu ki, Kavalyevskinin xəritəsində bütün Azərbaycan xanlıqları var. Eyni zamanda var Xans və Erivanskaya. Yəni, onu salmayıblar. Özdə kitab da bizim Azərbaycanda çıxır. Bizim tarixlərimiz də görüb bunu. Və beləliklə, bu tarix başqa cür təqdim olundu. Və bu hələ harasıydı. Təqdim olunda İrəvan xanlığının tarixi Ermənistan tarixi kimi verildi. Məsələn, Türkmənçay müqaviləsinin 3-cü maddəsində İrəvanın və Naxçıvan xanlıqlarının Rusiyaya qatılması. İşğalın tamamlanması prosesi Naxçıvan və İrəvan xanlıqları bəli, bir də Ordubad mahalı, bəli. Ordubad mahalı bəli. Məsələ odur ki, orada artıq nə Naxçıvan xanlığının söhbəti var, nə İrəvan xanlığının söhbəti var. Bu ancaq verilir Ermənistanın Rusiyaya birləşdirilməsi kimi. Bax, biz Naxçıvan və İrəvan xanlıqlarına qayıdacağıq, amma bir məsələ də var. Azərbaycan xanlıqları əslində mərkəzləşmiş Azərbaycan dövlətini bərpa eləmək istəyirdilər. Məsəl üçün, Fətəli xan. Qubax xanı Fətəli xan Şimal-Şərqi Azərbaycan dövlətini yaratmaq istəyirdi. Hətta bu haqda film də çəkilib. Amma bunlar
birləşə bilmirlər. Bax, elə problemin də mahiyyəti xanlıqların mərkəzləşmiş Azərbaycan dövləti ideyası ətrafında birləşə bilməməsi oldu. Azərbaycan xanlarının bəziləri geniş dünya görüşlü, vətənin bu ayaq altında qala biləcəyini görürdülər. Çar Rusiyasının Qafqaz müharibələrinin yaxınlaşdığını hiss edirdilər və artıq bu gündəmdə idi. Bunların varlığının sonu gəlib yaxınlaşmışdı. Bunu Qubadlı Fətəli xan hiss edirdi. Ona görə də bu təhlükəni qabaqlamaqdan ötürü Səlyandan tutmuş bu Azərbaycanın müəyyən hissəsini Şamaxını özünə bir paytaxt seçmək istəyirdi, möhkəmləndirmək istəyirdi və beləliklə vahid Azərbaycan dövləti yaratmaq. Günlə Şirvanşahlar dövlətinə işarə vurur. Bəli, bəli. Amma bu mümkündür mü? Bu mümkün deyildi. Çünki o bir tərəfdə Şəki xanları Azərbaycanı birləşdirmək siyasəti yeridirdilər. O bir tərəfdə Qarabağda bu siyasət yeridirdi. Yəni buna görə də Azərbaycan xanlarının arasında bir qısqançlıq da vardı. Və təbiidir ki, bu bir-birinin güclənməsini Azərbaycan xanları qəbul edə bilmirdilər. Yəni, vahid Azərbaycan dövlətinin yaradılması, vahid Azərbaycançılıq ideyasının ətrafında birləşmək bu, o zaman üçün artıq mümkün deyildi. Sadəcə olaraq mümkün deyildi. Və mən burada bir yeri də açmaq istəyirəm, çünki bizim Azərbaycanın vahid Səfəvilər dövləti yarananda Kəmran, Almaniya da eyni vəziyyət. Almaniyada da vilayətlər bizimki kimi ayrı-ayrı tayfaların əsas üzərində qurulmuşdu. Almaniyada bizimki kimi ideya ilə o birləşdirmə həyata keçirilmədi. Onu Bismarck dəmir və qanla həyata keçirdi və mükəmməl bir vahid Alman dövləti yaratdı və sonra da o xalq inkişaf elədi dünyanın ən qüdrətli xalqlarından birinə. Bizi isə bu köçəri hərbçi tayfaları o tayfa prinsipini aradan qaldırmaqdan ötürü ayrı yol yox idi. Şah İsmail şiəliyi dövlət məzhəbi səviyyəsinə qaldıraraq onun ətrafında artıq mərkəzləşmiş dövlət yarada bildi. Amma o, Şah İsmailin vaxtında mümkün oldu. Şah Abbasın vaxtında mümkün oldu birliyi saxlamaq. Bu cür qüdrətli hökmdarlar olmayanda yenə də parçalanma gedirdi. Yenə də həmən köçəri hərbçi tayfaların öz torpaqlarına sahibliyi hissi. Və beləliklə, bu Azərbaycan xanları öz kirtdən mənafələrini böyük Azərbaycan mənafəyindən üstün tuturdular. Əsas məsələ bundan ibarət idi. Buna görə birləşə bilmirdilər. Amma xarici amildə burada hökmən qəbul eləmək lazımdır. Necə eləmək ola bilərdi? Məsələn, mən burada istəyirəm bizim xanlıqlar tarixində araşdırılmayan bir hissəni də deyim. Bu deyilməlidir. Bu dövrdə bu açılmalıdır məsələ. Çar Rusiyası bizim torpaqlarımız, Cənubi Qafqaz demək olar ki, Qafqaz tatarlarının əlində idi. Bütün Batuma qədər ərazi bunu dünya da bilir, Aleksandr Dumas'ı da. Hamı bu dünyaya məlumdur ki, xilafətdən sonra bütün Cənubi Qafqaz İslam-Türk amilinin əlində idi. Bunu aradan qaldırmaqdan ötürü Çar Rusiyasının siyasətinin mahiyyəti o idi ki, burada xristiyanlığı dirçəltmək. Və ona görə də xətt götürüldü pravoslavlıq Gürcüstan vasitəsilə Cənubi Qafqazı xristiyanlaşdırmaq və buranı Rusiyanın tərkibinə qatmaq. Bax, bu siyasətin bir incə yeri var. O, bundan ibarətdir ki, Gürcü çarları, xüsusilə İraqlı, əlləşirdi Gəncə xanlığını ələ keçirsin, Qarabağ xanlığını ələ keçirsin, İrəvan, Naxçıvan xanlıqlarını ələ keçirsin. Bunun üçün əlləşirdi və bunun üçün də İlk hücum istiqaməti Şimal-Qərbi Azərbaycan, Şimal-Qərbi Azərbaycan torpaqlarını ələ keçirməkdir. Yəni, bu baxımdan da bizim xanlıqlar tarixində Şəki xanlığının tarixi lazımca araşdırılmayıb. Bax, burada Şəki xanlığının ərazisi, Şamaxıya qədər olan torpaqları hələ 4-cü Davidin vaxtından İberiya çarı. Bu yerlərin Gürcüstana qatmaq siyasəti yeriyirdi. Buna nail ola bilmirdilər, çünki Hacı Çələbi xanın vaxtında Hacı Çələbi xan İlis sultanları ilə birlikdə, Cərbalakən hakimi ilə birlikdə bu qüvvələri birləşdirib, Dağıstan hakimləri ilə birlikdə bu yerlərin işğal olmasının Gürcülər tərəfindən qarşısını, Gürcü çarları tərəfindən qarşısını ala bilmişdi. Və belə şəraitdə buranı işğalın həyata keçirməkdə ötürü İraqlı 1783-cü ildə Georgios traktatı
Rusya ilə müqavilə bağlayıb, Rusiyanın himayəsini qəbullədi. Çar Rusiyasını Cənubi Qafqaza çəkdi, gətirdi. Məqsəd bu torpaqların işğal olunması və böyük gürcü dövləti yaradılması idi. Amma həmin dövrdə Ağa Məhəmməd Şah Qacar da artıq şimala doğru hərəkət edirdi. Bu da çox, yəni bu tarixi hadisə əslində bir el deyimləri arasında da məşhurdur. Ümumiyyətlə, Qacarın yürüşü və şimaldan da Rusiyanın gəlişi əslində bölgədə vəziyyəti daha da gərginləşdirmişdi. Bölgədə vəziyyəti gərginləşdirmişdi, bu aydın məsələdir. Amma məsələyə baxış dəyişməlidir, çünki biz Ağa Məhəmməd Şah Qacarı da çox təəssüf ki, bəzi tarixçilərin səhv informasiyası ilə bizim bədii ədəbiyyatda da xalqın gözünə salmış. Ağa Məhəmməd Şah Qacar öz zamanının dövrünün çox görkəmli sərkərdəsi idi. Onun Azərbaycana olan yürüşlərinin mahiyyəti bundan ibarət idi ki, kimdir o Qacarlar? Gəncə xanları hansı nəsildəndir, Qacarlar nəsildən? Yəni, bu onun doğma elidir və buranın Çar Rusiyası tərəfindən işğal olunmasının artıq qarşısını almaqdan ötürü Qacarın yürüşlərinin məqsədi bundan ibarət idi. Amma bizim Sovet dövrü tarixşünaslığında isə mümkün qədər Qacarı qaralamaqdan ötürü bu cür verilib ki, Qacar buranı işğal eləmək istəyirdi, Qacar yadəllidir, Qacar qan içəndir və s. Və bu cür də bədii ədəbiyyata da bunu salmışdılar. Amma mahiyyət bundan ibarətdir ki, o öz elatının, bu yerlərin, bu torpaqların Azərbaycanın, Qacarların əlindən çıxmasına qarşı, Çar Rusiyasına qarşı qoşunlarını bura yerdirdi. Burada məsələn Şuşanın ala bilməməsi, amma Tiflisi bir ultimatumla götürdü Məhəmməd Şah Qacar. Ona görə də bu tarix real olduğu kimi təqdim olunmalıdır. Bu baxımdan mən bayaq siz sual verdiniz ki, Azərbaycan xanlarının Qubalı Fətəli xanı siz doğru qeyd elədiniz. Bu çalışdı. Tək bu çalışmırdı. O bir tərəfdə Hacı Çələbi xan da çalışdı Azərbaycanı birləşdirməkdən ötürü. Şuşaya Qarabağ xanlığına hücum. Ondan sonra onun ən mühüm tədbirləri. Cavad xan da çalışırdı buna. Bəli, Cavad xan, hamısı bunlar. Amma bir-birini həzm eləyib qəbul eləyə bilmirdilər bir-birini. Yəni bu baxımdan bizim tariximizdə o dövrdə Hacı Çələbi xanla bağlı Qızılqaya xəyanəti deyilən bir xəyanət də var tariximizdə. O tariximizin rüsvayçılıq səhifəsidir. Siz təsəvvür edin ki, Hacı Çələbi xan İlis sultanları ilə Cərbalakin hakimi çox görkəmli sərkərdədir Ömər xan. Buna tarixdə Ümmə xan da deyirlər. Bu da dəfələrlə Tiflisi alan və oradan bura gələn hücumların qarşısını saxlayan kişilərdən idi. Evet. Və bunların hamısının başında Hacı Çələbi xan dururdu. Və Hacı Çələbi xan bunların qarşısını saxlayırdı. İndi Hacı Çələbi xanın da vahid Azərbaycan dövləti yaratmaq siyasəti bizim Azərbaycan xanlarını qorxuya saldı. İraqlı isə istəyirdi Gəncəni tutsun, istəyirdi Qarabağ xanlığını aradan qaldırsın, İrəvanı Naxşıvanı ələ keçirsin, Şəki xanlığını aradan qaldırsın. Ona görə də Hacı Çələbi xanımı qüvvətlənməsindən qorxuya düşən Azərbaycan xanları İraqlı ilə, Gürcü şarı ilə razılığa gəldilər. İraqlının isə məqsədi Gəncəni götürmək idi, Qarabağı götürmək idi. Və Qızılqayada Azərbaycan xanları onun görüşünə getdilər, çağırdı. Görüşə bunlar birləşib Hacı Çələbi xanı məlum eləməli idilər. Hacı Çələbi xan da kəşfiyyatı bunu izləyirdi. Ona görə də bu tarixi düşmənlərin, mən onu deyim ki, bu işdə sorular Qarabağın bu xristiyan məlikləri çox yaxından kömək edirlər Azərbaycana qarşı, Çar Rusiyasına kömək eləmək, Gürcü hakimlərini kömək eləmək. Bu siyasətdə olar qüvvələrini iştirak edirdilər. Belə bir şəraitdə Hacı Çələbi xan indiki Mingəçevirin yaxınlığında Kürün sol tərəfində qərargah başladı hərbi təlimlərə, döyüşə hazırlıq. Çünki bu Azərbaycan xanları İraqlı ilə birlikdə bura hücum eləyəsi olsa, o döyüşə hazır vəziyyətdə qoşunu saxlamışdı. Belə vəziyyətdə Hacı Çələbi xan gördü ki, o tərəfdən hövlənk bir atlı özünü yetirdi çayın sahilinə və göstəriş verdi ki, bunu keçirin çayın bu tərəfinə. Qayıqla keçirdilər. Məlum oldu ki, bu Gəncə xanı, Şahverdi xanın nökəridir. Bu danışıqların gedişində İraqlı Teymuraz bunlar düşündülər ki, bütün xanlar bunların əlindədir. Puskudakı qüvvələri işə buraxıb, bunların hamısının qolunu qandalladıb və Tiflisə doğru istiqamət götürdülər. Şahverdi xanın da nökəri keçdi bu tərəfə, çayın bu tərəfə keçəndə söyləyir, qoca baba. Vali xanları tutdu apardı, kömək. Və Hacı Çələbi xan hərbi şuraya göstəriş verdi ki, yığışın qərar qəbul edin. Nə qərar qəbul edirsiniz eləyin, amma içində kürü keçmək olsun. Yəni mən döyüşə gedəcəyəm.
Və hərbi şuranın da rəhbərliyi eləyən vəzir də dedi ki, bir halda ki bizim qərarımızdan asıl deyil kürü keçmək, onda qərara nə ehtiyac var? Qərarsız kürü keçdi və keçdi, kürü keçib bu xanları əsir alıb aparan Gürcü Knyaz bunun qoşunlarını dərmadağın elədi. Ondan sonra düzdür, xanlarla da görüşmədi, çünki qəlbinə inciklik çökmüşdü ki, buna qarşı Azərbaycan düşmənlərinlə ittifaqa danışıqlara getmişdilər. Və təqib elədi, Tiflis yaxınlığında bütün gürcü qoşunlarını məğlub elədi, amma bir cəhət də nəzərə almaq lazımdır, Borçalını, Qazağı, Şəmşəddili Şəki xanlığına qatdı. Ondan sonra Ərəşi, Qəbələni də qatdı. Şəki xanlığı qüdrətli dövlətlərdən birisinə çevrildi. Bəli. Amma Qızılqaya xəyanəti baş verdi Azərbaycan tarixində və bu bir zərb məsələ də çevrildi. Bəli. Həm mərdlik baxımından, həm xəyanət baxımından. Yəni, mən demək istəyirəm, sizin sualınızın mahiyyəti də budur. Bu tərəfdə Qubalı Fətəli xan çalışır, onu əngəl törədirlər. Bir-birinin güclənməsini istəmirlər. O tərəfdə Hacı Çələbi xan çalışır, ona əngəl törədirlər. Və burada dəhşətli bir tarixdir. İrəvan xanlığı, mən dünya tarixində İrəvan xanlığının göstərdiyi qəhrəmanlıq dünya tarixində demək olar ki, nəzərə çarpmır. O qədər qəhrəmancasına işğala qarşı müharibə apardılar. Yaqub bəy, təşəkkür edirik və növbəti buraxılışımızda xanlıqlar mövzusunu davam etdirəcəyik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.